təhqirə namiz alçalıcı sözlərlə, yanında olan əlavə qoçlarla alçaldılıb. 2 gün koma vəziyyətində qalıblar ki, yəni heç arada görünməyən, heç bir insanlığa sığmayan beləsinə bir hərəkətlərlə. Pulumuzu da ala bilmirik bugünkü gün. İmişli rayonun icra başçısında qəbulunda olmuşuq. İmişli rayon Xubiyarlı kəndində fəaliyyət göstərən qum çınqıl karyerində işləyən 17 sürücü, karyerin sahibi İmişli rayon Sarıxanlı kənd sakini Fəyyaz Xankişiyev və oğlanlarından şikayətçidirlər. Onlar iddia edirlər ki, karyer sahibi onlara çatacaq 50.000 manatı mənimsəyib və bu pulu ödəməkdən müxtəlif bəhanələrlə boyun qaçırır. Sürücülər haqlarının bərpa olunması üçün adiyyatı qurumlara müraciət ünvanlayıblar. Pullarının mənimsənildiyini deyən sürücülər bildirib ki, əgər onların pulları ödənməsə, aksiyalar həyata keçirəcəklər. Onların sözlərinə görə ya kamazları ilə yolu bağlayacaq, ya da Prezident Administrasiyasının qarşısında dinc aksiya keçirəcəklər. Şağman sürücüyəm, yəni kollektivdən bir kəhə İmişli rayonunda yerləşən qum çınqıl karyeri Tanki Fəyyaz müəllimə məxsus olan karyerdən mal daşımışıq. Yəni noyabr-dekabr ayları işin olmadığı vaxtda məcburiyyət qarşısına qalıb neçə ayın axırı hesablaşarıq adı ilə mal daşımışıq. 50.000 manat pulumuz qalıb. Yəni burada Hacıqabıl sakində var, İmişli sakində var, Qax rayonundan da var. Uşaqlarla toplaşıb yük daşımışıq. Yükümüzün pulunu ala bilmirik. Yükümüzün pulu 4 aydır sabah. İndi də başqa-başqa bəhanələrlə təzyiqə məruz qalırıq. Pulumuzu istədiyimiz halda başqa-başqa təzyiqlərlə üz-üzə qalırıq. Həmin gündən də etibarən postlarda maşınımız saxlanılır. Günü büyünəsi Xəzər rayonunda maşınımız saxlanılıb. Cinayət axtarış bölməsinin əməkdaşları tərəfindən nədir? Cinayət qrajdanska paltar, qrajdanska maşın özün təqdim edib, maşını saxladıb qeyri-qanuni olaraq onlara aidiyyəti olmayan sənədlər silər, maşını daşınmasız kağız verir, nə ver. Özümüz pulumuzu istəyirdə söhüşlə, kişiliyə yaraşmayan təqranamız sözlərlə üz-üzə qalırıq, hədə qorxu ilə üz-üzə qalırıq. İşgüzar görüş adı ilə çağırılıb ora 2 dənə sürücümüz. Hani, Fikirət Vasfana, Vasif. Yəni, Şamxalın mənim şahidçiliyimlə, təhqirə namiz alçalıcı sözlərlə, yanında olan əlavə qoçlarla alçaldılıb. 2 gün koma vəziyyətində qalıblar ki, yəni, heç arada görünməyən, heç bir insanlığa sığmayan beləsinə bir hərəkətlərlə. Pulumuzu da ala bilmirik bugünkü gün. 23 ayının icra başçısında qəbulunda olmuşuq. Oradan yönəldiblər, 2 dəfə də yazılı sürətdə məktubumuz var, telegramımız var. Rayon prokurorluğunda qərarın gözləyir. Rayon prokurorluğunda kollektivlə bir şey qəbulunda olmuşuq. Prokurorun biz çıxardacağı qərarı, ədalətli qərarı gözləyənə kimi başqa-başqa tərəflərdən başqa-başqa zərbələr alırıq. Postada maşınımız saxlanılır. İmini Qaradağ postunda maşınımız saxlanılır. Həmən hadisənin zəng olunub, hədə qorxular gəlinir. Evimizdə otura bilmirik. Zapçasda borcumuz, zapravkaya borcumuz. Yəni, yaşaya bilmirik, çətin vəziyyətdəyik. Biz bu ölkədən, bu aidiyyəti qurumlardan, rəhbər şəxslərdən xahiş edirik, yalvarırıq ki, bizə kömək eləsinlər. Biz ölkəmizi sevən, vətənimizi sevən, vətənə bağlı, yəni, bugünkü gündə ölkə rəhbərimizin apardığı uğurlu siyasəti dəstəkləyən bir adamlarıq. Biz bu torpağın, yəni, şəhidimiz də var, veteranımız da var, itkinimiz də var. Sabah lazım olsa hər birimiz canımızdan, qanımızdan da keçməyə hazırıq bu torpağın yolunda. Biz nə istəyirik ki, tonu 7 manata, 6 manata qum aparmışıq, daşıdığımız qumun pulunu istəyirik. Biz fəhli adamıq, biz başqa heç bir şikayətimiz yox, başqa ölkəmizdən şikayətimiz yox, yaşayışımızdan şikayətimiz yox. Çox şükür Allaha, hər şey qaydasında. Yəni, zəhmət adamıyıq, əlimizin zəhməti ilə başqa bizim heç bir istəyimiz. Bir dənə yalvarıb onu aidiyyəti qurumlardan istəyir ki, bizə kömək eləsinlər. 50.000 manat bizim üçün əl çatmaz. Onu ancaq orada-burada rəqəm kimi görmüşük. 50.000-i üst-üstə bir yerdə görməyən adamlarıq. Yəni bizim ona bugünkü gün böyük ehtiyaclığımız var. Xahiş edirik, yalvarırıq ki, bizə bu, yəni 20 nəfər adam hər birinə tabiçiliyindən 5 nəfər ailə üzvü, 100 nəfər adamı, yəni bu cür yoxsulluq içində az sus qoymaq düzdür. Bu insanlığa yaraşan şeydir. Fakt onun ona ehtiyaclığı yoxdur. Çox normal, çox zəngin yaşayan adamdır. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.